Hazırsınız dostlar? Mənim Abdullah Budiyevlə qəssizdəm. Budu başlanğıc gördüyünüz kimi Siddi Fundu tanıt edəcəm. Budu bu layihə bu nədir, nə dediyin, nə işdir, hamsı haqqında məlumat verəcəm. Video çəkən kanala abunə olmağı, videonu bəyən və dəstəkləyəcəyiniz üçün yorum atıb mənə bildirməyi yaddan çıxarmayın. Əgər bundan hamınıza gətirəcəyəm. Gördüyünüz kimi səhətimizin ana proqram şirkəti daha qəsibə bir, bir səhifə açır dostlar. E, bunu onun növbəsində mən burada heç bir yatım tövsiyəsi vermirəm. Sadəcə sadəcə informativ xarakter vidə çəkəcəm. Yəni ona görə də yatırılmamızın özünüz məsuliyyət daşırsınız. O onun haqqında mən proyektə qeyd etməyəcəm dostlar. Bu bir oyun tokenlərinin ön satışçıdən platformada dostlar. Platformanın özünün tokeni KuCoin-də və Gate.io-da listəlidir. PancakeSwap-dan ala bilərsiniz. Həqiqətən dostlar, bu amma bu token çox amma çox potensiallıdır və binansın nağd alacaq dostlar. Mən əminəm ki, bu token binansda listələnəcək dostlar. E, niyə desəz dostlar? Çünki həqiqətən BTC deyil də ən amma ən potensiallı tokenlərdən biridir. Bildiyiniz kimi MBOX də bir token var dostlar. Kanalımda əvvəldən videosu var idi. Auto tokenin videosunda görəndə 50 sentlik binansa girdi e, 10 dollar oldu dostlar. Hətta 20x qazandır demişdi. Yəni 20x satış məbləğ deyil dostlar. Yəni hər hansı 1000 dollar qalmış adam 20x-lə nə qədər? 20000 dollar qazandı. Yəni 100 dollar qalmış adam 2000 dollar qazandı. Yəni bu layihədən də o potensialları görürəm dostlar. Nə vaxtı gəlib binansa girəcəyi, əgər hold etməyə bacaranlar, səbirli etməyə bacaranlar varsa, bu tokeni alıb hold edə bilərlər dostlar. Bunların iko satışlar və sələ hamısı da yeri yerindədir. İndi isə siz, sizə hamısı haqqında məlumat verəcəm. Dostlar, burada bir klikla knema məlumatı connect valet və connect valetə başlayaq dostlar. Biz ilk öncə metamaskımızın bura connect eləyəm metamaskımızı öncə connect eləyirəm dostlar. Əgər burdan ön satışlardan al almağı olsa dostlar istifadə edəcəyik. Yəni metamaskımızın ilə bir-bir uyğun olmalıdır. İndi hamısını bir-bir göstərəcəm dostlar. Sə daxil oldum metamask hesabına, buna valet connect edirəm. Sonrakı deyirəm dostlar və connect edirəm. Gördüyünüz kimi tam rahat şəkildə valetimi connect etdim dostlar. Çünki bu saytda güvənlə məhəkkətəm mən, amma siz güvən mənasını gəlir. Burada gördüyünüz kimi bizə məlumatlar verir. Gələcək pul atma məlumatı dostlar gördüyünüz kimi minimum Nəmayətdən çıxacaq. Edir, cədəcək, bu versiya digər gedəcək token adıdır. Maksimum TBA private video olaraq belə gözlə olacaq dostlar. E, 2 deydən sonra belə 3 günün içində bu baş verəcək. 3 günün nəfər. Daha sonra bunlar varsa 5 günün nəfər pul üçün publishing başlayacaq. Belə bir token ön satışı olacaq. Daha sonra BattleVerse tokenin ön satışı olacaq dostlar. Gördüyünüz kimi burada aşağı yuram Altba ToyoVerse ToyoVerse-in təntitimi ta olacaq dostlar. Gördüyünüz kimi ToyoVerse edəcək. Daha sonra Shark Club var olacaq dostlar. Shark Club-un təntitimi olacaq. Daha sonra Shark Club anime Yəni bütün bunlar hamsı burada ön satışlardır. Maraqlıdır siz də dostlar girib e, ala bilərsiniz. Daha sonra komplet pul tamamlanan pullar gördüyünüz kimi məsələn burada 284.285 min dolları alış ortodu dostlar 1 büstə 40x verib nə qədər. Burada gördüyünüz kimi 187 min dollara burada satıblar. Daha sonra sözü necədir 190 min dollar, 370 min dollar. Yəni burada görsüm meta price bəsələri çox baba tokenlər satıblar dostlar. Bunların çıxan tokenlər 100x, 200x edə həqiqətən. Yəni buranı da mən həqiqətən izləyib almaq fikri yaşam dostlar. Çoxdur. Şu model develop ətraflı baxa bilərsiniz dostlar. Gördüyünüz kimi nə dərmanə gedər pullar oldu dostlar. Yəni buna baxın 285 min dollarlıq belə bir GPU pulunu təqdim ediblər. Yəni ön satışını ediblər. Dostlar. Bir, bir GPU-ya 50 GPU veriblər. Yəni bu tokenlə də çıxıb araşdırıb harda istədiyini, nə də istədiyini baxa bilərsiz. İndi çox baxmayacam dostlar. Mən burada gördünüz ki mənim bütün komplekt pullar və sərə var dostlar. Bunların Twitter kanallarına və sərə deyilir. Burada staking və farming bölməsi var dostlar. Staking və farming bölməsi nədir? Ona görə. Məsələn, burada dostlar gördüyünüz kimi PancakeSwap-dan aldıq. Dostlar ki deyir, PancakeSwap-a daxil olursuz, PancakeSwap-dan bu tokenı alırsınız və ya da KuCoin-lə dostlar, yəni KuCoin-ə listəliiblər, Geto-da listəliiblər. Yaxın gələcəkdə mənim fikrimdə dostlar Binance də gələcək, Coinbase də gələcək. Yəni bu tokenlərin hamısı orada, yəni bu öz tokenləri bu borsalarda listələnəcək dostlar. Buna qadir dilər. Çünki ən azından bilirsiniz ki, Binance-də token listələmək İmplebilir bir layihədir, çox asandır. Çünki BSC deyil də ən potensiallı proyekt seçilib və artıq Binance-ın özü bu layihəti çağıracaq dostlar. Nəticəcə insanların güvəndiyi proyektə Binance-a girisdə daha çox yatırmayırlar. Həm Binance pul qazanır, həm token pul qazanır dostlar, həm insanlar məmnun olur. Yəni üç tərəfin də məmnun olduğu bir şeydir. Burada gördüyünüz kimi staking farm və collateral var dostlar. Yəni burada 7 günlük, 14 günlük, 30 günlük, 60 günlük və 90 günlük var dostlar. 90 günə 75% var, APR verir dostlar. Yəni 1000 dənə si, fund kursaz si dostlar, siz 1075 dənə 1750 dənə görsiniz özrə çəsiz burdan doğrusu da mənim staking məbləğim yox dostlar. Hələ -həl 0-dır. -həl burada connect var deyir. Yenə MetaMask-ımızda adresimizi seçirik dostlar. MetaMask-ı seçdik təsdiq etdirir. Bu yəni telefonla da olur dostlar. Mobile connect edib telefonla da edə bilərsiniz. Connect dedimünsə gördüyünüz kimi artıq mən bura connect elədim. Burada farm bölməsində dostlar, Yə, farm da açıla qarşı. Dörd ikidə görürsüz açılır dostlar. Biraz artdı. Gördünüz, 0-ın qiyməti 0.35 dollar dostlar. Bir dənəsinin qiyməti. Yəni 7.55 görən nə qədər daha tığanı yatırmayacaq bilərlər. Next deyib bilərim. Burada, burada prev deyib bunu çəkin çıxar dostlar burada. Almaq satmaq yəqin ki seç kimi alım satım başa saymayacağam dostlar. Gördürürsünüz ki, mən u tokenin qiyməti yəni buralardan gəlib 0 gördünüz ki, 1 dollardan vəsəri ilə istənilib, gəlib bu dəqiqə 0 dollara all time high-ni 18 dollar vəsəra görə bilərsiniz rahat bir şəkildə. Burada Ə, bizə məlumatlar verir. APY 154% dostlar illik olaraq illik gedir o bu APY-yə. Burada Trade to Distribute Token nə qədər dəyərli, o LP zəbəsəri olduğu haqqında məlumat verir dostlar. Ə, mən bizə farm bölməsini məsləhət gördüm, əlifdan biz staking bölməsinə məsləhət. Yəni girib sadəcə approve deyib girib eləyə bilərsiz. Burda məbləğ vəsə yazı özünüz edəcəksiniz. İndi hesabımda Ceft olmadığını görə əlamıram dostlar. Bəs də Ceftu buradan alıbdan sonra dostlar özünüzə hesabatıb bunu öz adresinizə də göndərə bilərsiniz. Yəni MetaMask adresinizdə və daha sonra oradan da trade edə bilərsiniz. MetaMask-a göndərirsiniz dostlar. MetaMask-a hansı adrese göndərəcəksiniz? Əhmətən məsə ki, siz daxil oldunuzsa, daxil olduqdan sonra bu gözüşü bizə belə bir panoya verir dostlar. Bu panoya addırsız. Bu panoya aldıqdan sonra dostlar, gəlirsiniz Speedfund-a daxil olursunuz və daxil olduqdan sonra yəni Kuza ilə gəlirsiniz, Kuza ilə avo bu adresinizdən bura pul çəkirsiz, rahatmış. Daha sonra onu da stik edirsiniz. Yəni bu da çox asan məsələlərdən biridir. Burda app-ləs, as layihə var. Layihə haqqında məlumat var dostlar. Yəni form haqqında bu məlumatları oxuya bilərsiniz. Maraqlıdırsa ekoplatforması haqqında məsələn məlumat verir. Yəni hər şey üç səhv dostlar gördüyünüz kimi bütün güvənli işlər və əsərlər qoyulur. Burda Speed Fund haqqında info olacaq. Məsələn burada app review deyib inə girib oxuya bilərsiniz. Mən hələ imama oxumayacağam dostlar çünki mənim marağım gəlmir. Hə, daha daha önəmliliklər var burada. PancakeSwap-dan hamısını göstərir dostlar. Burada claim bölməsindən dostlar aldığınız tokenləri vəsədə claim edə bilərsiniz. Claim e, bölməsi ilə çətin deyim dostlar. Yəni artıq ə, siz əgər burası texniki etməyə bacardınızsa claim etməli çox rahat bacaracaqsınız. Burada gördüyünüz ki məsələn oyun satışından aldığınız tokenlər siz də burada görsənəcək dostlar. Nə qədər almışsınız burda yazacaq və burada da elə edirsiniz. Valet Connecti bura da bir dəfə Valet Connect edirsiniz dostlar. Gördüyünüz kimi hər səfənin ayrı-ayrı Valet Connect olmaq çox haşdır. Deməli, sizin ikinci saatın güvənliyi ilə asılıdır. Yəni ünsaytın juvənilinə qədər üst səvətdə olduğunu görə bilərsiz. Monit livə səhifəsində gördüyünüz kimi nə qədər proqektlə və bu blokları aldığınızı qərar buradan unit deyib ala biləcək rahat bir şəkildə. Almaq, satmaq da çox asandır, dostlar deyim ki. E, burada sözsəm media çaplan linklərini gördürdüyü kimi daxil olursam, mən bunların Twitter hesablarına. Twitter hesabları qarşıma açılsın. Gördüyünüz kimi 660 oldu, dostlar. Yəni anban qiymət qalxır. Twitterdə 522 min takipçisi olduğunu görəndə mən də takip edirəm dostlar bu onların postlarını. Belə bir post paylaşdırdısa, İko satışları haqqında məlumatlar verir. Fevralın 8-i, 9-u Bulvers satışı, 11-12-si Proton Games-in satışı, 16-sı, 17-si Battle Versenin 18-ci Alton qrupun, 21-i Toyota versenin, 22-si Martin, 23-ü Şəhər Şəhər klubunda da satış açılacaq. TB isə Animal Token olacaq dostlar. Gördüyünüz kimi bunu da satışını burada dedilər. Bundan sonra mən bunların postlarına like atıram. Əlifan gözəl postlardır. Shark Club, BattleVerse və s. dostlar, maraqlı layihələrdir. Aşağı enirəm belə bir postlar yenə var. Spectre Fun. Bunların haqqında məlumat verin. Nədir, nədir, nə şəhərdir dostlar? Yəni marağınıza gəlib biz də bunların bu videolarını oxuya bilərsinizsə 2000 dolları piyasada olacaq, olacaqdarsa, yəni sayenda doldura bilərsə 500000 dollarsa ikinci bir şey olacaq. Yəni maraqlıdır bunlardır. Mənim üçün mən hamısını gətirə bilərəm. Bunların airdropun görə bilisiz dostlar, gördüyünüz kimi airdrop haqqında məlumat verir. Bundan airdroplar nə zaman olacaq, dostlar? Gördüyünüz kimi bizə məlumat verib fevralın 7-si, dostlar, airdroplar çıxır SinapsShot tərəfindən, dostlar. Siz e, əgər fevralın 7-si SS-lərini alıb bunlara göndərsəz, dostlar, bunlar airdrop haq atılmaq haqqı qazanə bilərsiniz. Dostlar, gördüyünüz kimi burada airdropların vəsərlə məlumat verilir. Binance-də listələnmə artıq insana Binance vəsəri gözləyir burada. Yəni mən də bu postlara like atıran, postlarını retweet edən dostlar, çünki həqiqətən maraqlı postlardır, mənim də çox xoşuma gəlib bu postlar. Burada gördüyünüz kimi bizə məlumat verir. Əgər onun CV-tu alırsınız, dostlar, stake edirsiniz və farm edirsiniz. Farm etdikdən sonra siz çox təzəni SS aldı dostlar. SS aldıqdan sonra dostlar bunu daxil olub özlərinin Telegram kanalına göndərəcəksiniz dostlar. Telegram kanalına göndərdiyiniz anda artıq siz Airdrop-a qatılmağa haqq qazanacaqsınız. Yəni Airdrop-da belə rahat qatılma olar, amma staking və farming-ə pul qoymalısınız dostlar. Çünki orada da limit və şərt var. Yəni bu da tokenin qiymətinə təsir edəcəyini düşünürəm dostlar. Maraqlı bir miqdarda da Airdrop-dan qəşəng bir hədiyyələr də verə bilər. Bunu da düşünürəm dostlar. Ə, telegram adreslərinə girin dostlar. Telegramları incəlim. Telegram adreslərlə daxil olanda burada gördüyünüz mə ən üst mətd qrupudur. Bu ən üst qrupna daxil olan və burada ən üst qrupunda bizə bütün linkləri verir. CoinMarketCap e, listələri, PancakeSwap və s. linklər var. Join kana deyir dostlar, mütədidirəm və gördüyünüz kimi bütün məlumatlardan xəbər məlumat istəyirəm. Distraq, burada listələdiyi layihələr və s. haqqında məlumat verir. Hansını, necə listələyirlər, hansını, nə tərzdə, nə tərzdə bir layihələri al götürürlər, onlar haqqında məlumat verir. Bu dəqiqə dostlar, Heroes ilə işbirliklər və onları listələyəcəklər. Avax ağında dostlar, hex 18 kontrakt adresini məsəl veriblər. Daxil olaraq dostlar, bunların chat qruplarına, Telegram qruplarına yönərirəm və qatılan artıq chat qruplarına normal olaraq və aşağı gedirəm dostlarım Burda gördüyünüz kimi riyət və qəbul elədim dostlar. Oxu ilə məqəbul edə bilərsiz dostlar. Burda gördüyünüz kimi bunların ambassadörləri haqqında məlumat verir. Hər hansı bir sualınız varsa daxil olub burada iki insandan soruşa bilərsiniz və ancaq və ancaq, yəni bunlar bunların qlobal adminlərindən biridir. Gördüyünüz kimi dostlar belə bir məlumatlar var burada airdroplar və sələ məlumatları verirlər. Sizin də hər hansı bir sualınız varsa daxil olub siz bura verə bilərsiniz. Burda gördüyünüz kimi Rose var, Henix var və sələ digər adminlər və sələ hamısı burada aktivdir. Siz də aktivliyə qərar verisiniz. Yəni siz də bəlkə burada işə gətirə bilərlər dostlar. Əhənlə hansı bir təcrübəniz və sələ varsa daxil dəp bundan CV ədreslərinin hər hansı məlumatlarınızı göndərə bilərsiniz və sizi də əgər bəyənselər işə götürərlər. Ən azından yaxşı məbləğdə işdə verirlər. Və burada da Pinterest postlarına girib incələyə bilərsiniz dostlar. Məncə hər şey haqqında məlumat verdim, elə bir şey qalmamalı dostlar. Məncə bütün hər şey haqqında məlumat dedim olsa başqadır elə bir şey qalmadı. Bu günü bu qədər. Kanalıma abunə olmağı, videoma daha çox bəyənməyə çalışsınız, yorum atmaqını məmnuniyyətlə çatmayın. Əgər bundan hamı səsə, sağ olun, sağ olmaqdan gələcək də görüşdə özləşəyək. Baxın, sağ olun. Sağ olun, sağ olun.